8. yerdə Sumqayıtın 20 yaşlı yerli futbolçusu Ayxan Süleymanlı mövqe tutur. O, Samir Abbasovun gəlişindən sonra daha çox əsas heyətdə yer almağı bacarıb. Ayxan ölkə miqyaslı turnirlərdə çıxdığı 16 oyunda 2 asistindən yadda qalıb ki, o da kubuk oyunlarına təsadüf edir. Hal-hazırda əldə edilən siyahıda Ayxanın transfer qiyməti 900 min avrodur. 7-ci yerdə Qarabağın Avropadakı möhtəşəm çıxışını izləyən hər kəsin bəyəndiyi 8 nömrə Marko Yankovic'dir. Montenegrolu futbolçu Qarabağ forması ilə bu mövsüm Avropa turnirlərində 18 oyuna çıxıb və 2 gol, 1 asistlə yadda qalıb. Ölkə turnirlərində isə ümumilikdə 21 oyuna çıxan Marko 2 gol vurub və 1 asist edib. Orta sahə oyuncusu kimi Yankovic Qarabağ üçün nadir tapıntıdır. Dayanmayan mexanizm adlanan Yankovic'in transfer qiyməti 1 milyon avro olaraq göstərilir. Oyuncuların tam siyahısı kanaldakı son videoda.